Ukrayna gündəliyi. Moskvada Rusiya prezidenti Vladimir Putin və Almanya'nın kansleri Olaf Scholz arasında görüş başlayıb. Gazetas xəbər verir ki, danışıqlar Fransa prezidenti Emmanuel Macron'la görüşdə olduğu kimi uzun masa arxasında keçirilir. Rusiya prezidenti Almanya'nın yeni kansleriyle ilk görüşdə Nikna belə başlayıb. Sizinlə görüşməyə şadam. Almanya Rusiyanın prioritet tərəfdaşlarından biridir. Enerji əməkdaşlığımız vacib sahələrdən biridir. Ukrayna gündəliyi. Fevralın 15-də NATO'nun baş katibi Jens Stoltenberg Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Qazetas xəbər verir ki, telefon danışığı əsnasında Azərbaycan NATO əlaqələrinin inkişafından məmnunluq ifadə olunub. Cənubi Qafqaz regionunda postmünaqişə vəziyyəti, Ukrayna ətrafında cərəyan edən proseslərə və dünya enerji bazarındakı mövcud duruma dair fikir mübadiləsi aparılıb. Ukrayna gündəliyi. Rusiya hərbçiləri təlimlər başa çatdıqdan sonra daimi dislokasiya məntəqələrinə qayıdacaqlar. Cənubi hərb dairəsinin və qərb hərb dairəsinin bölmələri texnikalarının artıq maşınlara yüklənməsi başlanıb və bugün yola düşəcək. Qazetas xəbər verir ki, bu haqda Rusiya Federasiyası Müdafiə Nazirliyi rəsmi nümayəndəsi general-mayor Igor Konashenkov bəyanat yayıb. Konashenkov həmçinin xarici dövlətlərin Belarusdakı hərbi ataşələrinin də Obuz-Lesnevski poligonunda Rusiya-Belarus İttifaqı qətiyyəti 2022 birgə təlimlərinin son mərhələsini müşahidə edəcəklərini bildirib. Ukrayna gündəliyi. Ukrayna prezidenti Vladimir Zelenski xaricə gedən Ali Rada deputatlarına çağırış edib. Qazetas xəbər verir ki, deputatların 24 saat ərzində ölkəyə geri qayıtmağa dəvət edilib. Eyni zamanda o, hansı partiyadan olan deputatların ölkəni tərk etdiyini dəqiqləşdirməyib. Zelenski qeyd edib ki, hakimiyyət, o cümlədən parlament öz nümunəsi ilə xalqla birlik nümayiş siqnalı verməlidir. Xüsusilə o, ailəsinin onunla birlikdə Ukraynada qaldığını vurğulayıb. Videonun sonuna geldik. Bu cür videoların devamı için videonu beğenmeyi ve kanala abone olmayı unutmayın.